Xoş gördük iqtisadiyyat xəbərləri efirdədir studiyada. Mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq. Azərbaycan və Tatarstan iri məsələlər arasında əməkdaşlıq imkanları müzakirə olunub. İqtisadiyyat naziri Mikhail Cabbarov bildirib ki, Tatarstanın iri müəssisələrin rəhbərləri ilə keçirilən görüşlərdə ölkəmizlə əməkdaşlıq, xarici şirkətlərin fəaliyyəti üçün yaradılan imkanlar və perspektiv layihələr əsas müzakirə mövzusu olub. Bugün Mərkəzi Bankda növbəti valyuta hərəci keçirilib. Hərəcda tələb 31,18 milyon Birləşmiş Ştatları dollar təşkil edib və tam təmin edilib. Manatın orta çəkili məzənnəsi hərəc zamanı 1 manat 70 qəpik səviyyəsində formalaşıb. Avropada qazın qiyməti 442 dollar enib. 26 aprel tarixində may futureslərinin qiyməti TTF indeksi üzrə 2,5% azalıb. Xatırladaq ki, ötən ilin 7 mart tarixində gün ərzində Avropada qazın qiyməti bir neçə dəfə rekord vuraraq maksimum 3900 dollara dək yüksəlib. Türkiyənin ilk atom elektrik stansiyası olan Akkuyu istismara verildikdən sonra burada ildə 35 milyard kilovat saat elektrik enerjisinin istehsalı planlaşdırılır. Bu da ölkənin ümumi enerji ehtiyacının 10%-ni qarşılayacaq. Adı çəkilən atom elektrik stansiyasının istismar müddəti təxminən 60 ildir. Daha sonra nəzarət və yoxlamalar nəticələrinə əsasən bu müddət 20 ildə uzadıla bilər. Akkuyunun Türkiyənin iqtisadi inkişafına verəcəyi töhfə isə 50 milyard Birləşmiş Ştatları dolları məbləğində qiymətləndirilir. Sentyabr ayında Bakıda ilk dəfə olaraq Kosmik Nəsil Kongresi mövzusunda forum keçiriləcək. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən verilən məlumata görə forum 74-cü Beynəlxalq Astronavtika Kongresi ərəfəsində baş tutacaq. Forumda 50-dən çox ölkənin 150-dən çox nümayəndəsinin iştirakı gözlənilir. Hörmətli tamaşaçılar, son dəqiqə məlumatı diqqətinizə çatdırırıq. Canlı bağlantımız var. İrəvanda keçirilmiş ağırlıq qaldırma üzrə Avropa çempionatında qalib gələn türkiyəli idmançıları Prezident İlham Əliyevin dəvəti ilə Azərbaycana gəliblər. Türkiyəli atletləri Heydər Əliyev Beynəlxalq Havalimanında qarşılayanlar arasında əməkdaşımız Sədaqət Süleyman da var. Salam Sədaqət, təsərrüfatlar necədir? Hər vaxtınız xeyir olsun. Biz hazırda Heydər Əliyev adına Beynəlxalq Havalimanındayıq. İrəvanda keçirilən və Türkiyədən qatılan idmançılar artıq bir qədər öncə Beynəlxalq Havalimanına, Heydər Əliyev adına Beynəlxalq Havalimanına eniş etdilər. Qeyd edim ki, məhz bu idmançılar İrəvanda keçirilən ağır atletika üzrə Avropa çempionatında qızıl və gümüş medal qazanıblar. Onlar Prezident İlham Əliyevin tapşırığına əsasən Azərbaycana dəvət olunublar. Hazırda kadrlarda göstərmək istəyirik. Böyük bir canfəşanlıq var. Məhz idmançıları qarşılamaq üçün bütün media mənsubları və eyni zamanda Gənclər və İdman Nazirliyindən olan əməkdaşlar bura toplaşıblar. Bir qədər sonra artıq idmançılar çıxacaqlar, daha doğrusu burada onları qarşılayacaqlar. Onlardan müsahibələr alacaq, onların fikirlərini sizlərə təqdim etməyə çalışacaq. Qeyd edim ki, bir daha xatırladım ki, məhz bu idmançılar İrəvanda keçirilən ağır atletika üzrə Avropa çempionatında qızıl və gümüş medal qazanıblar. Və onu da nəzərinizə çatdırım ki, İrəvanda ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində Azərbaycanın dövlət bayrağı yandırılmışdı. Ondan bir gün sonra məhz bu idmançılar qələbə qazandılar, Türk bayrağını dalğalandırdılar, Türk himnini səsləndirdilər. Əlbəttə ki, bu hadisə bizi sevindirdi, çünki Ermənistana verilən ən layiqli cavab idi. Məhz bundan sonra ölkə başçısı və birinci xanım Mehriban Əliyeva həmin idmançıları təbrik etdi və onun tapşırığına əsasən bugün həmin idmançılar Azərbaycandadırlar, Azərbaycana dəvət olublar, gəliblər və qeyd edim ki, bu səfər çərçivəsində qonaqlar burada bir sıra tədbirlərdə iştirak edəcəklər, bir sıra görüşlər də keçiriləcək. Belə hazırda mənim çatdırmaq istədiyim məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Sədaqət. Bəli, bir qədər sonra idmançıların da təəssüratlarını çatdırmağa çalışacağıq. Keçid alırıq iqtisadiyyat xəbərlərinə. Azərbaycanın vergi sistemində daha bir ilk. Deməli, bundan sonra xaricdə əldə olunmuş gəlirləri də bəyan etmək lazım olacaq. Bəyannamə verməyən şəxslər isə maliyyə sanksiyaları gözləyəcək. Ölkənin vergi və maliyyə məlumatlarının avtomatik mübadiləsinə dair iki tərəfli və çox tərəfli beynəlxalq müqavilələrə qoşulması üçün yeni qaydalar müəyyənləşdirilib. Həmin müqavilələr çərçivəsində Dövlət Vergi Xidməti Azərbaycanlı rezidentlərin xarici ölkələrdə qazandığı vəsaitlər və açdıqları bank hesabları barədə məlumatları illik əsasda əldə edir. Məlumatların araşdırılması zamanı isə bəlli olub ki, bu kateqoriyadan olan sahibkarlarının xaricdə əldə etdikləri gəlirlərin bəyan edilməsi səviyyəsi aşağıdır.
Ona görə də vergi xidməti rezidentləri xaricdə qazandıqları gəlirlər barədə düzgün məlumatlar verməyə çağırır. Qeyd edək ki, rezident vergi ödəyicisinin gəliri onun ölkədə və ölkə hüdudlarından kənarda əldə etdiyi gəlirlərdən ibarətdir. Ödəmə mənbəyində vergiyə cəlb edilməsi nəzərdə tutulmayan gəlirlərə malik və ya royaltidən gəliri olan fiziki şəxslər və yaxud da Azərbaycan Respublikasının hüdudlarından kənarda gəlir əldə edən rezident fiziki şəxslər gəlir əldə etmək hüququ yarandığı gündən gec olmayaraq müvafiq ərizə ilə vergi orqanına müraciət etməlidir və bəyannamə təqdim etməlidirlər. Vergi məcəlləsinə əsasən verginin, o cümlədən ödəmə mənbəyində verginin hesabatda göstərilən məbləği azaldılıbsa, habelə büdcəyə çatası vergi məbləği hesabat təqdim etməməklə yayındırılıbsa, vergi ödəyicisinə həmin məbləğlərin 50% miqdarında maliyyə sanksiyası tətbiq edilir. Xaricdə əldə olunan gəlirlərin bəyan edilməsi zərurətini yaradan beynəlxalq müqavilələrə gəlincə, deyə bilərik ki, bunlar müstəqil dövlətlər birliyinin iştirakçısı olan ölkələr arasındadır. Əli Rzaev, Kazım Quliyev, İqtisadiyyat Xəbərləri. Daşkənd Beynəlxalq İnvestisiya Forumu öz işinə başlayıb, Özbəkistan dövlət başçısında iştirak etdiyi tədbirdə Azərbaycan geniş nümayəndə heyəti ilə təmsil olunur. İndi biz Daşkəndə bağlanırıq. Ətraflı əməkdaşımız Əntiqə Fəracova məlumatları çatdıracaq. Salam Əntiqə. Forum ölkəmizə beynəlxalq əlaqələrin möhkəmləndirilməsi, iqtisadi əməkdaşlıq baxımından nələr vədir? Daşkənd Beynəlxalq İnvestisiya Forumu öz işini davam etdirir. Biz əvvəlki buraxılışlarımızda da məlumat vermişdik ki, burada 50 ölkədən nümayəndə heyət iştirak edir. Azərbaycan da böyük heyətlə təmsil olunur və Özbəkistan Azərbaycandakı ticarət evinin rəhbəri Kənan Cəlilov yanımızdadır. İstərdim ki, onun da fikirlərini forum haqqında öyrənim. Hoş gördük Kənan. Hoş gördük. Maraqlıdır ki, Azərbaycanın burada təmsil olunması ölkəmizə nə vəd edir? Azərbaycan nümayəndəliyi olaraq biz artıq ikinci ildir ki, Daşkənddəyik. Azərbaycan iş adamları üçün Daşkənd Beynəlxalq İnvestisiya Forumu maraqlıdır. Özbəkistan İnvestisiya yatırma üçün sahələri çoxdur və biz düşünürük ki, burada potensial da böyükdür və Azərbaycan biznesmenləri istədikləri yerlərə investisiyalarını edə biləcəklər və böyük bir uğur qazanacaqlar. Azərbaycanda yaşıl enerji artıq fəaliyyət göstərir. Burada da forumda da yaşıl enerji haqqında çoxlu müzakirələr oldu və düşünürəm ki, bu sahədə də biz əməkdaşlıq edə bilərik. Təşəkkür edirik Kənan bəy. Qeyd edim ki, forum 2 gün davam edəcək. Bizim isə hələlik çatdırmaq istədiklərimiz bunlar idi. Namiq söz yenidən sizdədir. Təşəkkür edirik Əntiqə. Bakıda Milli Mühasiblər Forumunun mühasiblik peşəsinin müasir dövrdəki vəziyyəti və gələcəkdəki perspektivləri mövzusunda ikinci panel görüşü keçirilib. Görüşdə Gənc Mühasiblər İctimai Birliyinin həyata keçirdiyi gənclər arasında mühasib peşə təhsili və peşə seçiminin təbliği layihəsinin yekunlaşdığı elan edilib. Layihənin əsas məqsədi gələcək karyera və məşğulluq risklərinin azaldılması, real əmək bazarındakı mövcud vəziyyətin düzgün qiymətləndirilməsi ilə gənclərin peşə seçiminə yardım etməkdir. Yaxşı maliyyəçi mütəxəssislərə əmək bazarında həmişə ehtiyac olub və bugün də var. Ali təhsil müəssisələri maliyyə ixtisaslarına tələbələrə mövcud olan maliyyə resurslarının necə idarə olunması öyrədilir. Təəssüf ki, bu sahədə vəziyyət hələlikdə o qədər ürək açan deyil. Və tədris proqramlarının beynəlxalq standartlara uyğunlaşdırılması hələ də gündəmdədir. Yüksək maliyyə savadlığına malik peşəkar mühasiblərin yetişdirilməsi, sertifikatlaşdırılması, tam həyata keçirilməsi xeyli vaxt çoxlu maliyyə və insan resursları tələb edən mürəkkəb bir prosesdir. Avropada 2022-ci ildə enerji daşıyıcılarının qiyməti kəskin artıb. Bahalaşma fərdi istehlakçılar tərəfindən daha çox hiss edilib. Qiymət artımı ölkələr üzrə müxtəlif olub. Rusiya-Ukrayna müharibəsi bu savaşda iştirak etməyən Avropalıların da iqtisadi vəziyyətinə ciddi təsir edib. Avropa Statistika Ofisi Avrostatın son məlumatları da bunu təsdiqləyir. Qurum 2022-ci ilin ikinci yarısında Avropa İttifaqı ölkələrində elektrikin 20, qazın isə 46% bahalaşdığını açıqlayıb. Bu, 21-ci əsr Avropası üçün rekord qiymət artımı sayılır. Ötən il İttifaqda 100 kWh elektrikin orta qiyməti 28,4 avro olub ki, bu da illik əsasda 21% artım deməkdir.
Artımın səbəbi sadədir. Rusiyadan ithal azaldığı üçün qaz rekord həddə bahalaşıb. Bu da istehsal olunan elektrik enerjisinin maya dəyərinin artmasına səbəb olub. Avadanlıqların bahalaşması nəticəsində istehsalçı şirkətlərin digər xərcləri də artıb. Hesabata görə, qitədə bütövlükdə il ərzində enerji istehsalı üçün tətbiq olunan vergi azaldılıb. Bununla belə, əhaliyə satılan elektrikin qiyməti Rumıniyada 112, Çexiyada 97, Danimarkada 70, Baltik yanı ölkələrdə isə təxminən 60% artıb. Halbuki, Avstriya və Almaniyada artım 5% keçməyib. Qiymətlərin dövlət tərəfindən tənzimləndiyi Maltada isə hətta ucuzlaşma qeydə alınıb. Niderlandda qiymətlərin enişini isə əhalinin vergi yükünün azaldılması şərtləndirib. Hesabat dövründə ən ucuz elektrik istehlakı Şərqi Avropada müşahidə olunub. Bulgaristan və Macaristanda 100 kW elektrik istehlakçıya 11 avroya başa gəldiyi halda bu rəqəm Belçikada 45, Danimarkada 59 avro olub. Rusiyadan idxal azaldıqdan sonra mavi yanacağın da qiyməti ciddi, lakin qeyri-bərabər şəkildə artıb. Xorvatiya və Slovakiyada artım 20, Rumıniya və Litvada isə 160% təşkil edib. Orta hesabla Avropada ötən il qazın 100 kub metrinin qiyməti 8 avrodan 11 avroya qalxıb. Vüqar Ələskarov, Kazım Quliyev, İqtisadiyyat Xəbərləri. Akınçı Pua Əsılsan şirkəti növbəti uğura imza atıb. Şirkətin lazer tuşlama dəsti hədəfi böyük dəqiqliklə məhv edib, həm də qaranlıq saatlarda. Ətraflı sujetdə. Türkiyədə Akınçı Pua Əsılsan şirkətinin LGK 81 lazer tuşlama dəsti və tolunun atış sınağı həyata keçirilib. Əsılsan istənilən şəraitdə milli pualara üstün zərbə gücü qazandırmağa davam edir. Fəaliyyət məsafəsi 12 kilometr, atılma hündürlüyü 12.000 metr, dairəvi sapma ehtimalı 10 metr, zərbə bucağı 15 dərəcə təşkil edir. Xatırladaq ki, hazırda LGK lazer tuşlama dəsti ilə təchiz edilən aviasiya bombaları Azərbaycan hərbi hava qüvvələrinin silahlanmasında da yer almaqdadır. Vətən müharibəsində əks hücum əməliyyatları zamanı Hərbi Hava Qüvvələrinə məxsus Su-25M döyüş təyyarələri tərəfindən LGK lazer tuşlama dəsti geniş istifadə edilib. Bayraktar TB2 silahlı pilotsuz uçuş aparatlarının lazer işarələməsindən sonra Su-25M döyüş təyyarəsi LGK lazer tuşlama dəsti ilə komplektləşdirilən aviasiya bombası ilə Ermənistan ordusunun hədəflərini uğurla sıradan çıxarıb. Türkiyə müdafiə sənayesi layihələri çərçivəsində Aselsan tərəfindən hazırlanmış tolun idarə olunan sursatın atış sınağı Bartın poligonunda həyata keçirilib. F-16 döyüş təyyarəsi 7600 metr və 980 kilometr saat sürətlə atılan tolun sursatları hədəfi dəqiq məhv edib. Tolun uçuş məsafəsi 46 kilometrdir. Bu atış testi ilə toluna inteqrasiya olunmuş ASEL GPS, GNSS qəbul edicisi də təsdiqlənib. Tolun F-16 təyyarələrindən 12.000 metr yüksəklikdən atışa tutulduqda 100 kilometr məsafədəki hədəfləri yüksək dəqiqliyi ilə vura bilir və betonla qorunan sərt hədəflərə qarşı yüksək zərbəni təmin edir. Bugünlük iqtisadiyyat xəbərlərindən bu qədər. Mən sizinlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.